oğlu Şirzad biz tərəfdən uğranıb. Biz sizdən 300 min manat pul istəyirik. Ay, sən xəstəsən Şirzad deyə bu Messi deyə Barcelona'dan PSG'yə 300 min zəmin transfer edirsən. Qaçırdıblar, Şirzadı uğrayıblar. Ay papa, 300 min pul istəyirlər məndən ki, Şirzadı qaytarsınlar. Nasıl? Deyirəm bək arvad saxlayır. Sevdiyi var, sən pullarını götürüb gedib onlarla xərcin. Nesilimizdə bir dənə məni istəyən var idi, o da Şirzad idi. Tapmışam 100 min, narahatma, birazdan həll eləyəcəm. Nikolayın evi, bazar günü 18.30'da, Xəzərdə. Baş sponsorlar Predo Baby, uşaq bezləri, Berk Glukoza. Sponsorlar Mərkəzi Univermax, Yeni Şəfəq Tədris Mərkəzi və Green Home təmizlik xidməti təqdim edir.